Hamıya salam. Bugün sizlerle vərdiş etdiyimizdən fərqli olarak makaron salatı hazırlayacağım. Çok dadlı, çok lezzetli bir salatdır. Bunu həm nahar yemeği olarak, həm də qəlyanatı olarak istifadə edə bilərsiniz. İndi isə keçək salatımızın hazırlanışına. İlk olarak qaynayan suyun içərisinə duz və 300 gram muncuq makaron adı ilə bilinən makarondan əlavə edib pişirəcəyəm. Pişmiş makaronların suyunu süzüb soymağı üçün bir kənarda gözlədəcəm. 3 ədəd orta ölçüdə olan yer kökünün qabıqlarını soyub təmizləyəcəyəm. Daha sonra çox xırda olmayacaq şəkildə kub formasında doğrayıram. Doğradığım yer kökləri biraz yumuşalmağı üçün qaynadıram. Çox qaynatmağa ehtiyac yoxdur. Qaynadıqdan sonra soyutduğum yer köklərini makaronun üzərinə əlavə edirəm. 2 ədəd orta ölçüdə olan turşu xiyarı da eyni kökləri doğradığım qayda ilə çox xırda olmayacaq kublar formasında doğrayıram. Doğradığım turşu xiyarları da makaronun üzərinə əlavə edirəm. Daha sonra bir küçük banka yaşıl noxud konservası, yarım banka isə qarğıdalı konservasını makaronun üzərinə əlavə edirəm. Küçük bir dəstə təzə soğanın da yaşıl yarpaq hissələrini kəsirəm. Salatımda sadəcə bu yaşıl yarpaqlardan istifadə edəcəyim. Soğanlarımı da xırda-xırda doğrayıb makaronun üzərinə əlavə edəcəyim. Yarım dəstə şüydün də ancaq yaşıl yarpaq hissələrini xırda-xırda doğrayıb salatımın üzərinə əlavə edirəm. Daha sonra isə çox az miqdarda duz və zövqə görə qara istiot vururam. Kənarda başqa bir qabın içərisinə kiçik bir diş sarımsağı əzərək əlavə edirəm. Sarımsağın üzərinə 2 təpələmə xörək qaşığı mayonez və 1 dolu kasa, bu da təxmini 400 gram civarındadır, qatıq əlavə edəcəm. Çalışın istifadə edəcəyiniz qatıq market qatığı olsun. Çünki market qatıqları ev qatıqlarından daha qatı olur. Mayonez və qatığı yaxşıca qarışdırıram. Hazırladığım bu qarışımı isə salatın digər ərzaqlarının üzərinə əlavə edib yaxşıca qarışdıracağam. Və salatım hazırdır. Doğrudan da çox dadlı, çox ləzzətli bir salatdır. Üstəlik içərisində mayonez az olduğuna görə kalorisi də azdır. Bunu həm nahar yeməyi olaraq, həm də qəlyanaltı olaraq rahatlıqla istifadə edə bilərsiniz. Əmin ola bilərsiniz ki, hər yiyən ikinci bir boşqab istəyəcək. Əgər videomu bura qədər izləyib bəyəndinizsə, like atmağı, kanalıma abunə olub mənə dəstək verməyi isə unutmayın. Hazırlaya biləcək olan hər bir kəsə indidən uş olsun deyirəm. Özünüzə yaxşı baxın. Hələlik!